Ruslan, biz adətən qonaqlarımıza oyunlar təklif edirik. İndi istəyirəm sizə də maraqlı bir oyun təklif edeyim. Mehin, sənin təklif etdiyin oyundan daha maraqlısını mən edə bilərəm. Aha. İcazənlə, mən keçirdim bu dəfə oyunu. Yəni sizin verilişdə də bir yenilik olsun. Qeyri-adilik. Bizim verilişin qaydaları əslində bunu tələb etmir, amma mən rejissorumuzdan bir icazə almaq istəyirəm. Cənab rejissor, razılıq aldıq, buyur. Çox gözəl. Və mentalizmdə bayaq qeyd etdiyim kimi bir çox qollar var. Fikirlərin oxunması, fikirlərə təsir etmək. Bura həmçinin də riyaziyyatın bəzi qanunları da tabe olur və bugün göstərəcəyim nömrə çox maraqlı olacaq və çox bəyənəcəksən həmçinin də tamaşaçılarımız. Mən istəyirəm kameralar telefonu tutsun. Yaxından çəksin. Çəkirik. Və kalkulyator açmaq istəyirəm, Mehin. Və gəl belə eləyək. Ürəyində birdən ona qədər bir rəqəm söylə. Söyləyim? Bəli, söylə. 7. 7. Əminsən 7 olmağına? Əminəm. Tamam. 7. Vurulsun. Birini də mən söyləyim. 2. Vurulsun. 14. Zəhmət olmasa telefonu saxla əlində. Saxla. Və gözləyirik. Zəhmət olmasa 10 ilə 20 arasında bir rəqəm söyləyir. 12. Aha, bunun ardınca nə edirik? Və 20 ilə 30 arasında bir rəqəm tutun. 22. Və aha. Mehin, baxırıq ekrana. Aha. Aha. İndi isə hər kəsdən gizlədir yonu. Siz ürəyinizdə bir rəqəm tutacaqsınız. Və 10 ilə 99 arasında bir rəqəm fikirləşəcək. Mənim gözlərimə baxın, bu şərtdir. Mənim gözlərimə baxacaqsınız. Təsəvvür edin, gözünüzün qarşısından bütün rəqəmlər keçir, ondan 99-a qədər. 10-luqlar, 20-liklər, 30-luqlar, 40-lıqlar, 50-liklər, 60-lıqlar, 70-liklər, 80-lər, 90-lar. 99-a qədər, ondan 99-a qədər. Və həmin ədədi heç kəsə demədən, heç kəs görmədən, biz sizinlə öncədən danışmamışıq ki, yazırsınız ekrana. Bunun neyini? Burada toplanan rəqəmin üstünə gəlirəm o rəqəmi. Vurursunuz, elə rəqəmi yazın. Düşündüyünüz rəqəmi yazın ekrana. Siz görməməlisiniz axı onu. Yox, mənim görməyimin heç bir şey yoxdur. Mənası yoxdur. Amma yazın, bəli. Yazdım. İndi bərabər işarəsini basaq. Aha. Cavab neçə alındı? Göstərin ekrana. Deyə bilərəm. Hə-hə-hə, göstərin. 414241. Rəqəmləri siz özünüz seçdiniz. Biz öncədən danışmamışdıq, razılığa gəlməmişdik sizlə. Yox. Sizlə öncədən razılığa gəlmişdik, yoxsa yox? Rəqəmləri siz özünüz seçdiniz. Və nəticəyə baxaq. Mehin, maraqlısı budur ki, mən də verilişə gələrkən bir rəqəm yazmışam. Və maraqlıdır, mənim yazdığım rəqəmlə o rəqəm üst-üstə düşəcək ya düşməyəcək? Bunu sınaqdan keçirəcək. Bu, əgər üst-üstə düşsə, sizi təcrübləndirəcək. Məni qorxudacaq. Gəlin, baxaq o zaman. Kameralar çəkir. Deməli, 414241 rəqəmi aldım. Bir-bir oxuyaq rəqəmləri. 4. 4. 1. 1. 4. 4. 2. 2. 4. 4. 1. 1. Ruslan. 414241. Necədir mənim? Maraqlıdır. Mən çox sayam. Və kalkulatoru özün də yoxlaya bilərsən. Amma bu son deyil. Mən bir şeyi də, bir sürprizi də açıqlamaq istəyirəm. Əgər biz bu rəqəmləri tərsinə çevirsək, burada bir söz yazılıb. Mehin! Mehin! Bəli! Mən istəyirəm bunu sənə hədiyə edeyim. Evdə çərçivəyə salıb asarsan. Çox sağ ol, Ruslan. Bunu istəyirəm, yaxşı-yaxşı göstərir tamaşaçılarımıza. Mən şoqdayam. Alınan rəqəm tərsinə çevrildikdə mənim adım edirmiş. Ruslan, çox sağ ol. Çox təşəkkür edirəm. Sən məni bugün uzun illərdən sonra, uzun illərdir səni görmürəm. Sən bugün məni sözün əsl mənasında təcrübləndirdin. Minnətdaram sənə. Çox sağ ol. Sən çox sağ ol. Sözün açığı mən də daraqmışdım sənin üçün. Və verilişə dəvət alanda çox sevindim ki, məhz Mehinin aparıcılıq etdiyi dövrə düşürəm və
daha doğrusu güneşin ve nihayet bu güneşle bu Murad kavuşacaklar neçə illerden sonra. Çok sağ olursan, teşekkür ederim sana. Sözün əsl mənasında maraqlı ve təcrüblü veriliş alındı. Tamaşaçılarımızla kısa bir aradan sonra yine görüşeceğiz. Ruslan'la ise sağollaşırız.